Hər vaxtınız xeyir olsun. APA televiziyasının efirində günün əsas xəbəri manşet verilişinə baxırsınız. Erik Fromm-un çox gözəl bir fikri var. Erik Fromm yazır ki, faşizmdən qaçmaq üçün, faşizmdən qurtulmağın ən böyük yolu faşizmin mahiyyətini açmaqdır. Bugün biz erməni faşizmdən, erməni millətçiliyindən üzüzəyik və hesab edirəm ki, əslində erməni xislətindən yayınmaq üçün erməniçiliyin, erməni faşizminin mahiyyətini açmaq lazımdır. Bugün hörmətli qonağımızla birlikdə biz məhz bax bu mövzuda bir müzakirə açmaq fikrindəyik. Mənim qonağım filologiya elmləri doktor, professor Əjdər Tağıoğlu. Əjdər mənim, xoş gördük, siz axşamınız xeyir olsun. Xoş gördük. Sizi stüdyoda görməkdən çox məmnunam mən. Sizin ümumi şəkildə də olsa kitablarınızla tanışıydıq və çox yaxşı oldu ki, bugün gəldiniz. Maraqlı, inşallah maraqlı bir müzakirə olacaq. Əjdər mənim, ümumiyyətlə, bugün daha çox müzakirə olunan mövzu nədir? Ermənilərin mənşəyi hardandır? Ermənilər hardan gəliblər? Qafqaza bu bəla hardan gəldi, yetişdi? Məşhur bir gürcü misalı var, bilirsiniz siz də təbii ki. Erməni gəldi, bəla gətirdi. Hardan gəldilər bunlar? Ermənilərin gəlişi ilə əlaqədar heç bir maddi sübut yoxdur. Fakt odur ki, bunlar Avropadan gəliblər. Avropanın hansı coğrafiyasından, hansı ərazisindən gəliblər? Yenə də heç bir fakt yoxdur. Bu günə qədər elm dəqiq müəyyənləşdirilməyib ki, ermənilər kiçik Asiya haçan gəliblər? Avropadan haçan gəliblər? Manuk Abigyan deyir ki, biz bura gələnə qədər haradan gəlmişik onu bilmirik. Bu günə qədər, Armiyan olana qədər biz kimik, hansı tayfalarla bir yerdə olmuşuq, yenə əlimizdə heç bir maddi sübut yoxdur. Bu, Manuk Abigyan sözü. Özləri özü yazır, bəli. Manuk Abigyan sözü. Manuk Abigyan məşhur daşnaq, qatı daşnaq bir tarixçidir, ədəbiyyatçıdır. Gəlin bunun mənbəyindən danışaq, ilkin o sözün mənbəyindən danışaq. Bunların sökəndiyi əsas mənbə Moisey Xaranasidir. Gəlin görək, tarixdə Moisey Xaranasi adlı bir tarixçi, bir şəhs, bir insan olubmu? Moisey Xaranasi ilkin yazdığı Haistan tarixidir. O tarixi yazana qədər onun Yunanların demək ki, kiliki ya da Yunan dilli erməni kilisəsində erməni icması erməni dilində ibadət edirdi. Yunan pravoslav dinində, Yunan bibliyası əsasında. Düz 14-cü əsrin əvvəllərinə qədər. 14-cü əsrin əvvəllərində Xalatians yazır ki, Moisey Xaranasinin kitabı onun ilk variantı erməni dilində 17-ci əsrə aiddir. Halbuki hamısı bütün erməni tarixçiləri və ona inanan hətta bizimkilər deyir Moisey Xaranasi 5-ci əsr müəllifidir. Halbuki Xalatiansın özü yazır. Yazır ki, belə bir bu ilkin variant 14-cü əsrdə yazılıb. Dedim axı, o da Yunanların dilindən sonra, Yunanların mədəniyyətindən sonra ilk mənbə kimi bunu verir. Xaranasinin tarix şəxsiyyət kimi təqdim edən kimdir? Onu bir qədər sonra Eminlə əlaqədar danışarıq. Haistan tarixi nədən danışır? Demək, Haikdan danışır. Bu mövzu hardandır? Bu tarixin ilkin, Haistan tarixin ilkin mənbəyi hardan gəlir? Nədir bu? Babil ədəbiyyatında elə bir əfsanə var. Bel Haik İkisi Babilistanda birincili uğrunda döyüşə çıxırlar. Kim birinci olacaq? Ölkənin çarı kim olacaq? Bel qalib gəlir Haika. Haik öz ailəsi ilə və xidmətçilərlə 300 nəfər dağlar aşırlar. Nəhayət gəlirlər bir böyük gölün sahilinə. Bəli. O həmən epizodda, o əsənədə belə deyilir. Böyük gölün sahilinə gəlirlər və orada düşürlər, məskunlaşır. Haik orada öz şəninə bir şəhər salır. Haik, Haikadzor şəhər salır. Haik vadisi.
Hayk vadisi deməkdir. Haykistan eyni zamanda oradan əmələ gəlir. Haykın ölkəsi, Haykın vətəni orada o nədir şəhəri salır. Və bu da ermənilərin ilk vətəni hesab olunur. İlk vətəni. Çünki Hayk ondan babalarıdır və o gəlib bura düşüb burada ilk erməni şəhərini salıb. Haykistan şəhərini salıb. Yəni bunu ermənilər özləri deyirlər. Şopenləm tutmuş onların Rus misyoneridir. Bütün ermənilərin özü, öz tarixçiləridir. Mən dediyim faqlar, heç biri nə türk, nə qeyri bizə münasib olan tarixçilərin fikri deyil. Əksəriyyəti Rus, erməni və erməni pərəst. Bax, bu dediyiniz əfsanənin özündə, bu dediyiniz deyək ki, rəvayətin özündə hansı yanlışlıqlar var, Ərcan müəllim? Bu həmən Babil əfsanəsi götürülüb. Aha, oradan götürülüb ki, və erməniləşdirilib. Erməniləşdirilib. Ki, bu bunun babasıdır. Ona görə də Hay adını da oradan götürüblər. Hayk adını. Bəli. Hayk adını oradan götürüb. Haydılar axı. Bəli, bəli. Hayk. Yəni, Haykın nəslindən olandılar bunlar. Hay, onların eponomu Haydı. Bu Hayk eponomunu bunlar həsən götürüb. Elə onun özü maraqlıdır. Doqquzuncu əsrdə Yunan dilli Bibliyanı erməni dilinə çevirəndə demək, qrabarın, qrabar, çobut, işarələrdən ibarətdir. Çobut işarə hərf deyil. O işarələrlə demək, 887-ci ildə çeviriblər erməni dilinə. Həmin variant bugün Moskvada Şərqşünaslıq İnstitutunda onun arxında mühafizə olunur. Yəni, İslam qrabara çevirib. İlk qrabar işarələrdir, iyroqlifdir, yazı deyil. İndi deyəcəm qrabar nədir. Demək, ilk variant Şərqşünaslığın arxivindədir bu saat. Yəni, başqa cür deyə bilməzsəm. Bu, bəli, faktdir. Fakt, çünki fakt öz əllərindədir. Qrabar nədir? Qrabar icma dilidir. Yəni, ermənilər axıb, dedin, pravoslav kilisəsindədirlər. Yunanların kilisəsindədirlər. Yunan dili ilə danışırlar. Onların dilin lüğət tərkibi necə edəcdir mənim? Daha çox hansı dil sözlər götürülür? Onların dil tərkibi olsaydı, onda qrabar çarmazlar. Qrabar, demək, şifayi tayfa arasında, ailə arasında ünsiyyət dilidir. Mən eşitmişəm, qrabar daha çox, siz demişkən, pəhləvi dilindən daha çox, sözlər daha çox. Buyurun. O, Mesrov, Moisey Xarana, Mesrov Maşlısa gələndə mən onu deyəcəm bu dillər nədir. Söhbət bundan gedir. Demə, bu, o vətən sonraki erməni tarixçiləri və Rus tarixçiləri həmən Böyük Göl ki adı çəkilir Moisey Xaranasıda. Onu deyirlər, bu Van Gölüdür. Aha. İlərəkdən aparırlar, orada məskunlaşdırırlar. Çünki bu onsuz da əfsanədir. Əgər orada şəhər olsa da bu əfsanədir. Bu əfsanədən yaranmış şəhərdir. Baxı, bu dövlət, Haykistan deyilən dövlət, Haykistan deyilən dövlət, erməni kilisə xəritəsində olub. O torpağa çökməyib baxı. Köçürməyib lə torpağa. Çünki ola bilməz. Bunu belə yaradıblar. Bunların ilk dövləti həmən Haykistan ya Haykistan həmən dövlətdir ki, o da Van Gölün ətrafına gətirib çıxarırlar. Bunun ilk tarixində mən dedim, təkrar edirəm, 14-cü əsrdə ilk variant yaranır. Demək, erməni dilinin inkişafına xətt açılır. Belə bir xətt açılır. Haykistan tarixini Nikitin Osipoviç Emin 1858-ci ildə Rus dilinə çevirərkən onu Armeniya tarixi adı ilə çevirib. Haykistan tarixi Armeniya tarixi adı ilə Rus dilinə çevirib. O Armeniya sözünü hardan alırlar biraz? Gələcəm, o sözün davamında deyəcəm onları. Demək,
Armeniya tarixi, emin onu Armeniya tarixi kimi yazır, Chopin'in əleyhinə çıxır. Chopin əleyhinə çıxır, deyir, axı, Moses Xaranasiya da hay və haistan deyir. Sən hardan aldın ki, bu Armeniya və Armeniyan tarixi belə bir şey yoxdur. Chopin, Çar Rusiyasının imperatorun Qafqazda misyonerlərindən biridir ki, ermənilərə kömək eləyir. Amma o qəbul eləmir. Bunu qəbul eləmir. Emin ön söz yazır Armeniya tarixinə. Ön söz yazarkən deyir ki, bu dövründə Moses Xaranatsi çox şöhrətli adam olub. Amma maraqlı odur ki, nə üçün bu şöhrətli tarixçimizin haqqında bir kəlmə yazmayıblar. Hətta tərcüməl yazmayıblar. Ona görə də deyir ki, mən onun əsərlərinin köməkliyi ilə ona bir yüngül o çək yazacağım ki, tərcüməl alıb filanı istəyir tarixləşdirsin. Ona bir tərcüməl yazacağım. Əsərləri deyəndə 11 əsər var. İkinci əsəri bunlar uydurublar. Gələcək işində deyəcəm onu. Armeniyan coğrafiyası. Demək, bunların hesabı ilə 5-ci əsrdə Moses Xaranatsi yaşayıb, Armeniya tarixi yazıb. Bir də 7-ci əsrdə, 200 ildən sonra Armeniyan coğrafiyası. Ermən coğrafiyası. Bu dəhşətli bir şeydir ki, gələcək işində mən onu deyəcəm. O planımda var, o yarası planında var onlar. Həmən o sirkdə, demək, birinci növbədə Armeniyanın tarixi yazmalarını. Hay tarixi, niyə Armeniyaya keçirlər? Bundan çox uzağa getmək olmaz. Babillərin də bundan heç bir əlaqəsi yoxdur. Demorqan yazır ki, bunlar özlərini güclə o müqəddəs kitaba iliştirir. Yəni, bu uydurmadır. Bəli. Xalde sən deyilsin. Demək, Haykın özü ki, baba götürürlər, özü də ermən deyil. Babil əsənəsin, Xalde idi. Gələcək işində deyəcəm, o yazılıb. Xaldeylərlə, xalqlar, yəni, diyanilər ki, bunda uğrartı deyil, tartı uğrartı, toponimi yoxdur. Yazır ki, ən böyük mütəxəssislər yazır ki, daş yazısın hələ qədər, yazır ki, Xaldeylərlə, xalqlar turanlı tayfalarıdırlar. Aha. Bunların, demək, xaricadla, halkla da heç bir əlaqələri yoxdur. Ona görə də Armeniya tarixi yazır. Niyə Armeniya tarixi? Onun ağlına hardan gəlir bu Nikita Osipovçinin? Sözün etimologiyası nədir? Gəlirəm. Onu istəyirəm. Bəli, buyurun. Demək, bu hardan gəlir? Niyə? 1828-ci ildə o irticası Türkmençay müqaviləsi ilə Vahid Azərbaycanın yırtıcasına parçaladılar. Vahid Azərbaycan iki hissəyə bölündü. İki hissəyə bölünəndən sonra demək, Rusiyada Rus İmperatorluğunda yeni makina hazırlanır, ideoloji makina hazırlanır. Hazırlamağı planlaşdırırlar. Erməniləri Qədim Qafqaz əhalisi etmək üçün Qədim Qafqaz əhalisi etmək üçün Türksüz Qafqaz tarixi yazdırmağa başlayırlar. Bu tarix həmən Eminin o dövrdə o kampaniya qoşulduğu cadın xəttin biridir. Ona görə o Armeniya tarixi yazır. Bəs indi Armeniya tarixi nəyə sökənir? O dedi ki, Hayıqdır. Hayıqa sökənir. Babı Nikitin Osipovic Emin nəyə sökənir? Əvərdir. Bu nəyə sökənir? Nikitin Osipovic Eminin Armeniyası üç Türk dövlətin tarixidir. Kitabda onun serialında başlıq hissəsində yazmışam. Bu böyük bir serial. Bu kitabdır, elə mi? Bəli. Bəli. Böyük bir serialdır. Mən bunu xırda yazmışam ki, bunu hamı oxusun. İki cilitdə olacaq. Hər cilid 450-500 səhifədə olacaq. Nədir bu? Erməni xalqının saxta tarixi üç Türk dövlətinin
Diani, Arme, Part, Parfe, Yunanlı Parfe'dir. Evet. Mifoloji ve filoloji tarihidir seriyasından Mosey Haranatsi Ananı Keşmelli. Yani oradan çırpıştırılıp ve bir süni bir tarih yaratılmış. Hamısı bu üç tarihtir. Şimdi burada Armenya tarihi deyende bu neye sökkenir? Hardan getir farklı? Buna farklı. Demek o hikayeti ələv eləyir. Marabas tarixi var. Marabas Katina. Demək, Vram Şapux Part İmperiyasının demək anonim çarlarından biridir. Bunlar amma tarixçəsi hesab edirlər. Anonimdir bu adam. O, Armeniyanı tutandan sonra qardaşı Arsaka məktub yazır. Yazır ki, qardaş, sən mənə icazə ver. Bu Nineviya arxivi açılsın. Mən bu ölkənin tarixini yazırım. Görə bu nə ölkədir? Biz hara gəlmişik? Bu xalq bir-birini didir. Görə bu naxrarlar, onlar da, naxrarlar haradan gəlib bura? Və bu ölkəni idarə eləmək üçün bunları öyrənməliyəm. Mən buna bir haşiyə verim. Necə yana? Orta Asiyanın cənubundan Türkmenistan çöllərindən gəlib gedib Ağdənizə qədər qılınc çalan böyük Part İmperiyası 475 illik imperiya düzəldən bir Türk ölkəsi, Türk çarı bilmir hara gəlir. Bu ölkə necə idarə etmək olar? Bu üç tarix yazılma lazımdır. Demək bu Nikitin Osipovçin əlində bəhanə daşı olur, el sözü ilə desək. Bir vasitə olur. Deyir ki, tapşırır ki, mənə bir tarixçi tapın. Buna tarixçi tapırlar. Suriyalı alim Marabas Katina adlı bir tarixçi tapırlar. Və ona tapşırır, deyir. Qardaşı icazə verir. Çünki ənamla bunu onun yanına yolluyor. İcazə verir ki, Nineviya arxivini aç və bu Armeniya tarixini yaz. Və o Nineviya arxivinə gedir. Mən dediyim hamısı bu saat çatdan daha Emin'in dediklər, mən danışıram. Gedir arxivə, orada axtarışda bir kiçik kitab tapır. Yunan dilində. Yazır ki, bunu Makedoniya Aleksandr Yunan dilinə çevirmişdi. Amma nə müəllif adı var, nə də kitabın adı var. Amma bir kiçik kitab deyir. Həmən Marabas Katina güya həmən kiçik kitabına əlaqədar böyük axtarışlar aparır, Armeniya tarixi yazır. Bu Armeniya tarixi, yəni Emin'in yazdığı tarix ermənilərin ilk əgər o ermənilərin ilkin tarixini yazandısa Moisey Haranatsi onda məni başa sal görüm. Niyə erməni kili cəhətinin tarixin atası hesab olunur? Onda atı olmalıdır. Bəli. Bunu qoşur ki, Moisey Haranatsini tarixi şəxsiyyətə çevirsin. Güya Moisey Haranatsi də ondan istifadə edib. Gəlir indi həmən Armeniya çağırıldı bunlar yazır. Armeniya haradadır? Bax, üç dövlətin üçün də, Biyani də, Arme də, Part də, Parfiya. Üçünün də burada onların inzib müxtəlif tarçalarda, inzibatı ərəsinə daxil olunmuş coğrafyanın adını qoyur Armeniya. Aha. Həmin o üçün, üç dövlət olan Armın adını. Üçünü də Armeniya adlandırır. İndi bu Eminin Armeniyası, varam Şapuhu Armeniya çarı ilədir. Baba Armeni harada yerləşir? Hansı coğrafi ərazidə yerləşir? Bu yoxdur. Amma tarixi bilən o dəqiqə nəyə alır, nə də alınan? Bu Nineviya arxivinə getmək və Vram Şapux hansı ərazidə hökmdardır onu müəyyənləşdirmək. Vram Şapux İstila olunan torpaq Arsaqlı çarları istila eləmişdi
o torpağın özü Fərat çayının yuxarı axarında yerləşən qədim Arme ölkəsi var. Asur yazılarına buna Şufya deyirlər. Çox qədim, çiçəkli, gözəl bir ölkə olub. Arme adı ona Biyanilər, Biyanirdaş yazılarında verilib. Biyani çarları demək həmən Armeni Şufriyanı işğal eləyəndən sonra onun adına Arme dedilər. Arme nədir mənası? Hündürlük, hündür ölkə, hündürlükdə olan ölkə mənasını verir. Bu Armeniyada həmən mənasını verir, bax, bu sahib. Yəni, oradan götürürlər. İndi deyəcəm, deyəcəm, bu Armeniya nədir? Demək, həmən Armeniyədir. Bu Armeniyədə oturub. Çünki Vaharşak, bu Vaharşak anonim olsa da, bunu tarix şəxsiyyət kimi verirlər. Bunun oturduğu iqamətgah da həmən Armeniyədir. Ki Armeniya adlandırırlar. Həmən yerdir. Onun sarayı Nisibində yerləşir. Eyni zamanda ona Nisibin deyirlər. Ora haradır? Nisibin həmən Arme ölkəsinin mərkəzi şəhəridir. Arsaqlılar tutandan sonra Vaharşak gəlib, bu emin bunu Armeniya adlandırır, amma bu Armeniyədir. Bu Arme ahalisi, qədim ahalisi kimdir bu Armeniləri? Mar tayfaları. Kimdir marlar? Azərbaycan türklərinin ana mayasını iştirak edən ən qədim tayfalardan biridir. Maday imperiyasını yaradan madaylardır. Marlar tayfadır. Madaylarla maqlar hərbi ittifakda olan silah sahibləridirlər. Maqlar ağır zəkə sahibidir. Zərdüşlü yetirdi. Bəli, maq məsələsi, bəli. Avestana yetirdi. Maqlar onlardır. Həmən bunlara marlar deyirlər. Zərdüşlün özünə də mar deyirlər. O, Avropa tarixçiləri. Çünki o, həmən o tayfanın içindən gələn kimi. Asiyağın özünə mar Asiyağ. Kiyaksarın özünə mar Kiyaksar deyirlər. Yəni, Azərbaycan türklərinin ana mayasına iştirak eləyən mar tayfaları həmən Armeninin ən qədim ahalisidir. Buna erməni özü də bir münasibət bildirir. Armeniya tarixində demək, iki artaşes verir. Biri mar artaşes, Armeniyadır, Haykuya, Armeniyadır. Mar artaşes, birinə də Kuni deyirlər. Demaşa Kuni oldu Part. Yunanlı Parfiya deyir. Parfiyanın çarlarından. Amma Mar Artaşes həmən Arme ölkəsinin çarıdır. Görürsünüz mü? Bu da Mar dedi. O ahalinin övladı daxı. Bu da Mar dedi. Xaranesiz də Mar dedilər. Mar Artaşes dedilər. Demək, bunlar marlardırlar. Bu, böyük bir tarixdir. Əgər mən sizdən bir məsələni soruşum. Ola bilsin, bir qədər dilitant sual ala bilər, amma soruşacam sizdən. Çünki nəyə görə son vaxtlar bizim həm mətbuatda, həm hətta alimlərimiz arasında belə söhbətlər eləyiblər. Spartakı ermənilər satdı, Səhl İbn Sumbatı ermənilər satdı. Bax, belə söhbətlər gəzir. Axı, Səhl İbn Sumbat niyə erməni olmalı? Üzr istəyirəm, Babəki ermənilər satdı. Axı, Səhl İbn Sumbat niyə erməni olmalıdı ki? Bax, bu məsələlər istəyirəm. Erməndir. Çonda deyərsən. Ərəflərin yürüşü dövrü olub. Erməndir. Mən böyük kitabda yazmışam onu. Demək, burada Armeniyadan danışmaq dəyməz. Bax, Uram Şapux. Axı, bu arsaqdır. Bundan fikrincə, demək, Parti İmperiyasının böyük yürüşü olur, birinci Mitridatın, ikinci Mitridatın dövründə Qafqaz, düz, demək, Aralıq dənizinə qədər bu hissələrə 475 illikdir bu. Arşaqlı hesab verirlər, özlərini Arşakuni deyirlər. İndi gələk görə bu söz hardandır. Orta Asiyada
Türkmenistan'ın ərazisində. Strabon yazır ki, Kirkan dənizi indi Xəzərdə o. Kirkan dənizi ilə Oksa çayının arasında, Amudəryan arasında o səhrada saysız türk tayfalar iç-içə yaşayırlar. Onların bir qismi Dahi, Dayı, Parın, Aparın adı altında, qalan hamısı İskid adı altında yaşayırlar. Amma türk hamısı bir türkdü, bir qohum tayfalardılar. Həmən adını çəkdiyim tayfalar Makedoniyalı İskəndər bu hissəni alanda böyük Selevkid imperiyası yaranıb, onların bir hersoqluğu indiki Türkmenistanın cənubu qərbində, yəni Kirkan dənizinə yaxın kiçik Part ölkəsi var. O Part ölkəsinə dirəşən, orada hüdudlanan bir ölkədir. Orada Selevkid hersoqu hakimiyyətdə idi. Həmən tayfa hamısı əl-ələ verir, böyük başbuğu rəhbərliyi altında bura yürüş edirlər və o hersoqu məhv edirlər, Part imperiyasının əsasını qoyurlar. 200 miladdan öncə 250-ci ildə. Həmən Arsaqdır. Həmən Arsaqdır. Bəli. İndi sonra yadıma salarsan ki, o bu nə Arsaqdır? Demək, onun şərəfinə bu dövlət Yunan ədəbiyyatında ya Parfiya adlanır Yunanların ədəbiyyatına, çünki Yunan ədəbiyyatından keçib hamısı oradan götürürlər, ya da Arsaqlılar adlanırlar. Bu ermənilər də Yunan ədəbiyyatından gəlir. Onlar Arsaqides deyirlər, Yunanlar. Bunlar da elədir Arsaq. Hindistana Mitridat yürüş eləyib, onlar Hind arsaqlar eləyirlər. Eşkaniyaniz eləyirlər, bir arsaqlar eləyirlər, Perslər. İkincisini eləyir, üçüncüsünü eləyirlər özləri, yəni ermənilər aşaqını. Birini de eləyirlər, İver, Gürcü aşaqınları. Mən orada yazıram o bir kitabı. Yazıram ki, dünyanın o başından böyük yürüşlə gələn, qarşısı alınmaz bir tayfanın bura gəlib çatandan sonra bu ölkədə bir türkdən, türk törəmir ki, törəmir. Hamısı erməni çıxır, gürcü çıxır. Bu nə bəladır biz keçmişik. Mən onu yazmışam. Bu deyil bir arsaqlıq. Ona görə də həmən bu haşakı arsaqını babası hesab edirlər. Yəni, bizim babamız da Arşakuni. Onun adı ilə də yazılan o kitablar hamısı güya Armeni demək, Armeni hardandır. Armedi. Bəli, o da Türk dövlət. Bəli, bəli. Yəni, əcdan mən, belə fikir ki, o Armeniya, mən özür istəyirəm. O Armeni, o Armeni ki, dedim, aharisi mardılar və cadda Moysi Xranasiyada da yazırlar ki, mar artaşız. Bəs mar artışız, artışız adı nədir? Avestada böyük hökümdar deməkdir. Bəs onun tarixi adı nədir? Artaksi. Strabon yazır ki, kiçik Armeniya ölkəsini Artaksi qonşu dövlətləri sərsinə böyük bir imperiya çevirdi, böyük bir araziyə çevirdi. O nə idi? Bu Artaksi kimdir? Bu Artaksi 3-cü Antioxun Selevkid imperatorlarının birində 3-cü Antioxun sərkərdələrindən biri olub. Həmən Antiox bu ölkəni, yəni Kiçik Asiyada olan ölkəni işğal eləyəndə 3 hissəyə ayırır. Onların birini verir Mitridata, Pont tərəfini. Hamısı bunlar türklərdir. Birini verir Zaridarsa. Bu hissə Armeniya hissəsində Artaksiya. Bunlar onun komandirləri idi. Sərkərdələri idi. Elə ki, Romalılar Yunanlara qələbə çaldı. Eradan əvvəl 199-cu ildə. Demək, 188-ci ildə də
Üçü də elan elədi, cadının nədir, Yunanların tərkibindən çıxdılar. Müstəqil çar elan elədi Artaxi Armeni. Strabon da onu deyir. Sonra qonşu torpaqların işğalına başlayır. O güclü bir şəkildə, bu gələcək işimizdir, indi yeri gəlib onu deyim. Güclü bir şəkildə bütün Araz boyu gəlir, indiki Xəzərin, onda Alban dənizi idi. Kaspiyana var orada, Nilmuğandır. Kaspiyana, Oğuz, Kaspilər Oğuzların tayfalardan biridir. O Kaspiyanadan başlayan ki Türk Gürcü çöllərindən başlayaraq göz gəlir Tavr dağlarına. Bu 6 bu ölkəni işğal edəndən sonra bu ərazini 6 bölgəyə ayırır. Bu bölgə Artaxi ilə əlaqədardır. Bunların hamısı da Artaxilər 400 Artaxilər böyük hökmranlıqla tarixdə Erməndə bunu özünə çıxır. Elədir, belə məlum olur ki, Əcdəmən, deməli bizim vaxtımız sona yetməkdədir artıq. Belə məlum olur ki, biz bugün hərdən deyirik, ermənilər mətbəximizi oğurlayır, musiqimizi oğurlayır. Ermənilər tariximizi, hətta babalarımızı da oğurlayıblar, yəni belə çıxır. Keç yazıdan bir iki kəlmə deyək. Mən qısaca olaraq onunla da bağlı danışaq, o qrabarla aşqabar məsələsini danışaq yekunlaşdıraq, çünki vaxtımız artıq yekunlaşır. Buyurun. Qrabar dedim ki, bu adamlar Yunan dilli kilisədə ibadətdədirlər. Eyni zamanda Yunan pravoslav dini ilə əlaqədar. Bunlar orada pravoslavı öyrənirdilər. Qrabarı o zaman yaratdılar ki, bu kovud işarələrdən, znaklardan ibarət, hieroqlifdən ibarət, bu hərif deyil. Onu da eləyiblər ki, izmi arasında danışıq dili yaransın. Bu belə deyil. Elin bu kitaba necə əvvəlcə həmən tarixə, Armeniya tarixinin əvvəlini artırmışdı Marabbas Katina və Nineviya epizodu, onun sonuna da Mesro Maştoz və Ələtba ixtirası epizodunu əlavə edib. Tarixdə Mesro Maştoz olmayıb. Mesro Maştoz Ələtba ixtirası deyildir. Fırıldaqçı keş müəllifdir. O, bu dəqiqə mənim demək redaktə elədiyim kitabın səhifələrindən biridir. Bunları yazısı olmayıb. Maraqlı odur ki, tarixi də Vramşapuxun əli ilə yazırdılar. Əlifbanı da Vramşapuxun əli ilə əmələ gətirirlər. Güya Vramşapux həmən Armeniyadan, bunu Armeniya deyil, Mesopotamiyada hadisə olur, o bura bağlıdır. Həmən bunların ölkəsinə bağlıdır. Orada hadisədə bir nəfər keşir, yaxınlaşır, Abel adlı keşiş yaxınlaşır ki, mənim qohumum var, Danil, bir əlifba tapıb. Əlifbanın adı yoxdur. Bir əlifba tapıb. O əlifbanı mən istəyirəm ki, biz istəyirik ki, onu erməni əlifbasına çevirək. Fantaziyadır. O nə əlifbadır ki, heç bir lingvistik təlim görməyən bu keşiş gedib, nə əlifbadır bilmirəm, onu çevirəcək erməni dilinə. Və bunu gəlir, sarayı yığır Mesrov Maştoz sonra Əlifbancıya təqdim edir. Hə, Mesrov Maştoz sonra Sağ Partav özü də partlıdır. Sağ Partav bunlar yığır ki belə bir hasil olub. Onlar da Vramşapuxa deyir ki hökmən Danının yanına getməli, Əlifban gətirməlidir. Və ora Vaxriç adlı öz adamını yolluyur, gedir danışırlar və ki o Əlifban gətirirlər. O əlifba ilə məşəb açırlar, 2 il dərs deyirlər. Ondan sonra bağlayırlar ki, bu bizim uşaqların tələffüzünə uyğun gəlmir. Sonra nə edirlər? Həmən Mesrov düşür ayrı-ayrı şəhərlərə. Gəlir nəhayətdə, neçə o Platonzada olub, onlar ölüb, demək, deyiblər ki, onun şagirdə var, Rufan, get Rufanın yanına bir kalloqrafdır filan. Gəlir bir kalloqrafın yanına Yunan, onun yanına gəlir, göyə oturublar, ikisi birlikdə erməni əlifbasını tərtib edir. Aydındır. Əcəm, çox sağ olun, minnətdaram sizə.
Gəldiniz, çox maraqlı bir məsələlərlə bağlı müzakirə apardıq. İnşallah biz yenə növbəti verilişlərimizdə sizi dəvət edəcəyik, çünki sizin çox maraqlı tədqiqatlarınız var. Yalnız bu məsələ deyil, həm də sizin, mən bilirəm, Hüseyin Cavidlə bağlı çox dəyərli tədqiqatlarınız var. İnşallah Hüseyin Cavidlə bağlı bir ayrıca bir mövzuda veriliş edəyərik. Çox sağ olun, minnətdaram sizə. Sağ olun, minnətdaram. Siz AFA televiziyasının efirində manşet verilişinə baxdınız. Mənim qonağım filoloji elmiyyə doktoru professor Əjdər Tağoğlu idi. Biz Əjdər müəllimdən erməni faşizmindən bağlı, erməni milliyyətçinin kökündən bağlı bir müzakirə apardıq. Sağ olun, salamat qalın.